Azərbaycan. Təkcə sən yaşa, mən ölərəm Azərbaycan. Harda olsan gələrəm Azərbaycan. Məni səslə gələrəm Azərbaycan. Sən yaşa Azərbaycan. Ölmək istəsən ölərəm Azərbaycan. Dostlar, gəlin bir yerdə hamımız. Bu, hər millətdə var bizə. Özün kimi vüqarlıdır, oxuyaq onu. Siz qabın. Başlayın siz. 1, 2, 3. Özün kimi vüqarlıdır, uzaqların. Üzməlin yaşımdır, yaşıl bağların. Bizimlə bir başlamışdır, gözəl çanların. Yurdum yuvam məskənim sən Azərbaycanım. Anam doğma vətənim sən Azərbaycanım. Yurdum yuvam məskənim sən Azərbaycanım. Anam doğma vətənim sən Azərbaycanım. Bravo! Canımızla bağlıyız bu korkağa bu elə. Gel bacı gel kardeşim, bir olayım kul ola. Ne silahlanmasın, koy ölmesin bu torpak. Yaşa, yaşa, yaşa benim halkım. Yaşa, yaşa. Sağ olun, sağ olun. Ağzınıza, öreğinize sağ olun.